Arif, siz de oradaydınız. Qəbələdəydiniz mi həmin günü? Elbəttin gətiriləndə. Yox, mən üzrlü səbəblərdən orada iştirak eləyə bilmədim. Amma mən Könül xanımın sözünə qüvvət, o deyir, hörmətli uşaq idi, dostlar, danışlar arasında xətiri hörməti. Mən iki gün əvvəl şəhid ailəsinin, Könül xanımın ailəsində qonaq oldum. Onun məzarı üzərinə getdik. Şəhid Elmədinin məzarını ziyarət elədik dostları ilə, yaxınları ilə birlikdə. Və hətta mən ikinci dəfə biz şəhidin məzarını ziyarət edib qaydandan sonra mən istədim ki, onun dostları, yəni bunlar gəldirər evə girdikdən sonra onun dostları, yaxınları, qonşuları Elmədin haqqında o qədər qürur verici danışdırar. O ayda qatdıq çinimizə, biz ikinci dəfə getdik şəhid Elmədin qardaşımızın məzarını ziyarət elədik. Yəni mənim bu bir borcum idi, bir vətəndaşlıq borcum idi. Mən demək istəyirəm ki, nəinki Elmədin, bütün şəhidlərimiz, bütün qazilərimiz mənim qardaşımdır. Onlar tək onların ailəsi üçün yox, onların yaxınları üçün yox, bütün Azərbaycan xalqının evladıdır. Allah şəhidlərimizə bir daha rəhmət eləsin. Amin. Yerləri cənnət olsun. Qazilərimizə Allah can sağlığı versin. Amin.